Salam əziz şagirdlər, hörmətli binokl kanal izləyiciləri. Həndəsi optikaya aid səhifə 201-dən test tapşırıqlarını davam edək. 97 nömrəli testdə sual belə qoyulub. İki toplayıcı linzanın məsafə L olduqda onların üzərinə düşən paralel şualar linzalar sisteminə keçdikdən sonra da paralel qalır. Bilirsiniz ki, şərt linzalar arasındaki məsafə onların fokus məsafələrin cəminə bərabər olduqda paralel olaraq qalır. Birinci linzanın fokus məsafəsi F1 verilib və F2-ni soruşur bizdən. Yəni onu təzədən yazmağa ehtiyac yox idi. Yəni F1 verilib, F2-ni soruşur. Buradan da F2 bərabər L çıxılsın, F1 olacaq ki, doğru cavab A variantı. Əsas məsələ burada L bərabərdir F1 üstəgəl F2 olduğunu bilmək. 99. Fokus məsafəsi F1 bərabər 6 cm və F2 bərabər 8 cm linzalar sisteminə baş optik oxa paralel işıq şüaları dəstəsi düşür. Linzalar arası məsafə nə qədər olmalı ki, şüalar sisteminə keçəndən sonra özlərinə paralel qalsın. Yenə həmin 97 nömrəli testdəyə şərti yazırıq və 6 cm üstə gəl 8 cm, o da bərabərdir 14 cm olacaq. Doğru cavab deməli B variantı olur 99 nömrəli testdə. 101 nömrəli testdə baxaq. Cisimlə həqiqi xəyal arasındakı məsafə cisimlə linz arasındakı məsafədən 5 dəfə böyükdür. Cisimlə xəyal arasındakı məsafə cisimlə linz arasındakı məsafədən 5 dəfə böyükdür. 5D yaza bilirik. Buradan da F bərabərdir 4D olur xəyal məsafəsi. Linzanın böyütməsi bərabərdir xəyal məsafəsi bölünsü cisim məsafəsidir. 4D bölünsün D yazsaq olacaq doğru cavab 4, yəni A variantı. 103 nömrəli testə baxaq. Baş optik oxa paralel olaraq linza üzərinə düşən işıq şüası linzadan keçdikdən sonra müstəvi güzgü üzərinə düşür. Güzgüdən qayıdan şüanın istiqaməti hansı rəqəmlə işarə olunmuşdur? Deməli, görürük ki, şüa baş optik oxa paralel olaraq toplayıcı linzanın üzərinə düşür. Bilməli ki, nəzəri hissədən baş optik oxa paralel olaraq toplayıcı linzanın üzərinə düşən şüa sındıqdan sonra F-dən keçir. Yəni F-dən düşür güzgünün üzərinə. Güzgünün üzərinə hansı bucaq altında düşübsə, o bucaq altında da qayıtmalıdır. Yəni düşmə bucağı qayıtma bucağına bərabər. Burada düşmə bucağını görürsünüz. Budur. Bu da qayıtma bucağı. Deməli 4 istiqamətində qayıdacaq. 103 nömrəli testdə B variantı. 105 nömrəli testdə baxaq. Paralel qoymuş iki toplayıcı linza verilmişdir. Birinci linzaya düşən A şıq şüası ikinci toplayıcı linza hansı istiqamətdə çıxar? Görür ki, linza hər ikisi toplayıcı linzalardır. Baş optik oxa paralel olaraq düşən şüa sındıqdan sonra F-dən keçəcək. Bu istiqamətdə gəlir. Sonra ona paralel olaraq, yəni baş optik oxa paralel və yaxud ki, deyə bilər ki, düşən şüaya paralel olaraq ikinci linzadan keçəcək. Niyə? Çünki linzalar arasında məsafə onların fokus məsafələrin cəminə bərabərdir. Belədir deyə bilərik. Yəni şərtilə də yorumlaya bilərik. Doğru cavab deməli 4 istiqamətində, yəni Y variantı olur 105 nömrəli testdə. 107 nömrəli testdə yəni bu tip, yəni əvvəlcə izahat verdiyimiz testlərə oxşur. Deyir, optik güvələri D1 bərabərdir 5 dioptriyə və D2 bərabər 4 dioptriyə olan iki paralel linza məsafə nə qədər olmalıdır ki
Onlardan birinin üzerine düşen paralel şualar ikinciden geçtikten sonra birbirine paralel kalsın. Mesafe linz arası F1 üstü gel F2 olmalıdır. Bize optik güveler verildiğinden F ile D ters mütenasibdi. Yazabilirik böyle. Onda 5'te 1 üstte gel 4'te 1 o da beraberdir. Ortak mesafe 20'de 9. 20'de 9. Böyle cevabı yoktu. Orada onluk kesilendi. Bunu da sürat mahalli 5'e vursak %45. O da 0 tam %45 metre. Yani doğru cevap D variantı olar. 109 numaralı test edilmeyi izahat verdik. Oldu D variantı. 111'e bakalım. Cisimle onun toplayıcı linzada alınan her iki hayal arasındaki mesafe cisimle linz arasındaki mesafeden 3 defa büyüktür. Yani F üstte geldi. Beraberdi. 3D. Buna uygun bayağı yazmıştık. Beraber 2D olar. Zanın büyütmesini hesaplayın. Beraberdir. F bölünsün D'dir. F'in yerine 2D yazarak bu D olacak 2 defa. 111 demeli A. 113 numaralı teste bakalım. Eylül'ün diyagramında uygun bentleri müeyyen edin. Sual koyulup. Toplayıcı linza sepetini. Toplayıcı linzadan D büyüktür. 2 mesafede yerleşen cisim için hayal. Burada tekçi toplayıcı linza sözü yok. Orada tam düzgün yazılmıyor. Değil mi? Burada toplayıcı ve sepici linza da olmalı. 112'de hele yazıp okusanız. D büyüktür. 2F. Demek cisim 2 kat foksundan uzakta yerleşipse onda nezer ise yani bilirsiniz ki toplayıcı linzada hayal heyge alınacak. Mefhumu alınacak sepici linzada. Üçüncü, linzanın fokusu ile iki kat fokusu arasında yerleşecek toplayıcı linzadadır. Düzü nedir? Bu sepici linzadadır. Küçültilmiş, her ikisinde küçültilmiş alınacak. Yani 1, 3 toplayıcı linzaya aitti. 2, 4 sepici linzaya aitti. 5 her ikisine aitti. Doğru cevap olacak diye variantı. 115 numaralı teste bakalım. Büyütmesi 4 olan toplayıcı linzadan helgi hayala kadar olan mesafe linza fokus mesafesinden neçe defa büyüktür? Yani Q beraberdir 4 olan toplayıcı linzadan helgi hayala kadar olan mesafe linza fokus mesafesinden. Yani F bölünsün büyük F sorusu burada. Bunu böyle yazılır. Q beraberdir. F bölünsün. Büyük F çıkılsın. Bir üstüne müracaat edip 4 verilip bize F bölünsün. F üst sonuçta çıkılsın. 1. Buradan da F bölünsün. Büyük F olacak 5. Demek 5 defa büyüktür. 115'te doğru cevap 5 olacak. Növbəti testimiz deməli 117 nömrəli testi. Optik küvəsi 2 tam onda 5D bərabər 2 tam onda 5 dioptriyadır. Onda F bərabərdir. 1 bölsün 2 tam onda 2-də 5 olacaq. 5D 2 metr. 4 dəfə böyüdülmüş həqiqi xəyal. Q də bərabərdir 4. Onda biz Q beraberdir. Çünkü F bölünsün büyük F çıkılsın bir düsturundan
4 beraberdir. F bölünsün 5'te 2 çıkılsın 1. Burada da F beraberdir. Alınan 2 metre. Q beraber F bölünsün D. Hattı büyütme düsturundan 4 beraber 2 vurulsun D. D beraberdir. 0 tam 10'da 5. Bizden F işte gel. D mesafesini soruşuyor. 2 üçgen 0 tam 10'da 1. 2 tam 10'da 5 metre olar. Demeli 117'de 2 tam 10'da 5. 119 numaralı test şifahi testi yani nezelisinin. Cisim toplayıcı linzan iki kat boksunda yerleşirse onda hayalı helgi özü boyda ve tersine çevrilmiş olacak. 1'e A. 2. Cisim toplayıcı linzanın sonsuz uzak mesafede yerleşirse onda helgi nökte şeklinde F'de alınacak. Ve nökte kimi? Bunu 2'ye D olacak. 3. Cisim toplayıcı linza ile onun fokusu arasında yerleşirse demeli mevhumi alınacak. Büyüdülmüş ve düzüne Y variantı. B'de demeli helgi büyüdülmüş ve tersine hiçbirine uygun değil. A, B. C'de mevhumi küçülmüş tersine 1'e A, 2'ye D, 3'e Y. 121 numaralı teste bakalım. Şekilde fokus mesafesi F olan nazik toplayıcı linzadan D büyüktür F'den, küçüktür 2F'den. Yani cisim fokusla 2 kat fokus arasında yerleşmiştir. S membeğinden linzaya düşen 3 şuanın yolu göstermiştir. Linzadan geçen şualar için uygunluğu müeyyendir. Birinci şua toplayıcı linzaya baş optik hop paralel olarak düşür. Bilmeniz ki bu şua sındıktan sonra yani linzadan geçtikten sonra F'den geçecek. Yani fokus noktasından geçecek. İki şuası optik merkezden geçtiğine göre o ısınmaya maruz kalmıyor. Düz gelecek. Yani istikametini değiştirir. Üç şuası ise F'den geçip toplayıcı linzanın üzerine düştüğüne göre o ısındıktan sonra baş optik hopa paralel olarak gidecek. Şimdi bunlara uygun cevapları kaydedelim. Bir şuası 1'e F'den geçecek. 1'e A. 2. İkinci şua İskametini değişmeden gelir dedik. 3'te paralel 3'e Y. 1'e A, 2'ye D, 3'e Y. 122 numaralı test tablosunda buna uygun izah olduğundan ona izahat vermeyelim. Böylelikle bu bölümün izahlarını bitirmiş olduk. Buradaki videoda inşallah dalga optikasının mevzuları test izahlarını teklif edeceğim. Özünüze yakışın bakın. Görüşmek üzere.